Salam dəyərli izləyicilərim. Bu gün sizə Romanıda 4 sot torpağın içində yerləşən, demək olar ki 5 otaqlı həyət evini sizə təqdim edirəm. Əzizlərim, bu evimizin qonaq otağıdır. Bura ailə yataq otağı. Bura uşaq otağı. Bura sanuzel. Burada yenə bir uşaq yataq otağı. Əzizləyəcəm, burada belə bir mətbəx var. Mən ona görə 5 otaq dedim ki, elə bu da bir otaqda. Olsa burada bir yekə mətbəx var. Yəni, bura ehtiyac yoxdur məncə. Onu otaq eləmək olar. İndi gəlin sizə bir mətbəx göstərəcəm ki, maşallah. Elə mini şadlıq evdir. Mətbəx də bu deyə yeyiş durayağa burada. Əzizlərim, evimizin arxa tərəfində də, qabaq tərəfində də həyəti var. Artıq arxa tərəfində torpaq hissəsi. Qəşək burada heyvan saxlamaq üçün cücəzə damı, ondan sonra bax, belə qəşək yeri, mibar verən meyvə ağaçları. Həyətdə də həyət üçün sanuzeli. Həyətdə yenə həyət üçün sanuzel ədəb yolusu var. Əzizlərim, evimizin qiyməti yola çox yaxındır. Mərkəzi kanalizasiya çox gözəl yerdə əzizlərim. Qiyməti 78 min manatdır. Real alıcı ilə qiymətdə razılaşma eviyyəsi tərəfində olacaq. Gedən evimizin həyətinə də baxaq. Çox şirin yüngül evdə əzizlərim. Hər şümansa Allah xeyrini versin.